29 oktyabr 2020-ci il. 4 il əvvəlin bugünü Vətən müharibəsinin 33-cü gününü yaşayırdıq. Qüdrətli Azərbaycan ordusu tarixi zəfərə doğru inamla addımlayırdı. Həmin gün cəbhədən hansı xəbərləri aldıq, xatırlayaq. 2020-ci il oktyabrın 29-u bizi torpaqlarımızın azadlığına aparan Vətən müharibəsinin 33-cü günü. Gecə ərzində döyüş əməliyyatları əsasən cəbhənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində davam edirdi. Azərbaycan əskəri əks hücum əməliyyatlarını uğurla davam etdirirdi. Gecə ərzində əsasən cəbhənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində gedən döyüş əməliyyatlarından xoş xəbərlər alırdıq. Oktyabrın 29-unda ordumuz düşmənin xeyli sayda canlı qüvvəsi və hərbi texnikasını məhv etdi. Düşmənin 2 tankı, 2 qrad yayılma atəşli reaktiv sistemi, 14 müxtəlif tipli top, bir neçə dayaq məntəqəsi və 6 avtomobil texnikası sıradan çıxarıldı. Lakin düşmən mənfur xüsusiyyətinə sadiq qalaraq Goranboy və Göygöl rayonlarında mülkü əhalini hədəf alırdı. Goranboy rayonu müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutuldu. Rayonun Tapqaraqoyunlu kəndində fərdi yaşayış evinə mərmi düşməsi nəticəsində bir nəfər həlak oldu. Yaşayış evini isə ciddi ziyanda idi. Azərbaycan ordusu isə qisasımızı döyüş meydanında alırdı. Müdafiə Nazirliyi tərəfindən Qubadlı rayonunun işğaldan azad olunan Qiyaslı və Sarıyataq kəndlərinin video görüntüsü yayıldı. Həmin gün hava hücumundan müdafiə bölmələrimiz Ermənistan Silahlı Qüvvələrinin 2 Su-25 hücum təyyarəsini məhv etdi. Azərbaycandakı diplomatik korpusun nümayəndələri erməni terrorunun nəticələri ilə yerində tanış olmaq üçün Bərdə və Tərtərə səfər etdi. Ermənistan diplomatların olduğu istiqaməti belə atəşə tutmaqdan çəkinmədi. Ancaq düşmənin heç bir təxribat cəhdi Azərbaycan ordusunun nəzmini qıra bilmədi. Tarixi zəfərə 11 gün qalırdı. İsmail Əmirli, ATV Xəbər.